qabağada narkotikdən başlayacağım. Axır vaxtlar çox məşhurlaşıb bu söhbət. Tez-tez eşidirsən, ha? Narkotik, patı, matı, müsahibə verən narkomanlar, zombi kimi küçədə əylən adamların videoları. Bu arada o patın təsiri deyil, 90% kokosun poxlarıdır. Bunlardan hamı danışır, hamı etiraz edir. Bəs bu böyük narkotik partilərindən, patı laboratoriyalarından niyə kim danışmır? Ebio, mən danışaram. Amma danışmağa birinci narkotik alveri necə gedir, ondan başlayaq. Azərbaycan gəncliyinin soyqırımı hardan başlayır, izah edeyim. Narkotik satışı ilk növbədə onlayn satışından çox sadələşib. Pox buradan başlayır. Buna zakı deyirlər. Zakı zaklatka sözünün qısaldılmış variantıdır. Ruslardan gəlib bizə. Onlardan açan xeyir gəlib ki. Deməli, müəyyən nömrələr var. Ya da telegram botları. Ürəyin istəyən narkotiki və miqdarını yazırsan, bura göndərirsən. O da sənə bank hesabı və məbləq göndərir. Gedib pulu hesaba köçürürsən. O adam da istədiyin narkotiki gedib şəhərin bir yerində gizlədir. Bu Tarqov da ola bilər, əl ətrası da ola bilər. Satıcı ilə münasibətin yaxşıdırsa, səni yaxın bir yerə də ata bilər. Bura Azərbaycandır, hər şey münasibətdən asılıdır. Nəysə, sən də gedib adresi, sonra da yeri tapıb, bizi bilib götürüb bədbaxt olursan. Alıcı, satıcı bir-birini görmür. Buna görə də bu qismən təhlükəsiz variant sayılır. Xüsusən də satıcı üçün. Amma əvvəl-axır bunun da boxu çıxır. Çünki bura Azərbaycandır və buradakı nağıl adam sən deyilsən. Narkotik sistemi yaxşı işləsə də polis sistemindən güclü deyildi. Nə qədər sistem qurursan qur. İstənilən adamı polis 15 dəqiqə tapıb paket edir. Yaxşı bu qədər şey mən nardan bilirəm. Mən öz müştərisinə vurulmuş narkotik satıcısıydım. Çıxbara bilə. Gəl, gəl, gəl. Bəxtiyar. Misal, Romlu bir həftədir. Dayı Bakıda yeri qalmayıb da sən axtarmaya. Haradasın, nəsə? Ha? Bilsəydi, tuvalətdə gəzərdik. Bu günah büzdətdir o da. Pox axtarsınızsa görə tuvalətə baxasan da, hə? Hə? Nə olur, nə olur, nə olur, nə olur, bağışla. Hə? Bağışla. Hə? Bağışla, mən bəxtiyar. Var yoxuna nəyət qaytaracaq? Hə, cındır bilə. Və mənə soxanda fikirləşmirdin ki, bəxtiyar tapıb mənə soxa? Bəxtiyar qaytaracaq. Hə? Fikirləşmirdin? Fikirləşmirdin? Bu cındır barikaların 99% narkomandı. 1% qoşa biznes kimi baxır. Məndən satmaq adı ilə götürdüyüm malın hamısını özü istifadə edib yoxa çıxmışdı. Deməli, bu zakı sistemi necə qurulub, izah edin. Ən təpədəki adam heç kimi tanımır. O, böyük ehtimalla xaricdə haradasa oturub pulunu sayır. Burada mənim kimi qrup başçılar var. Biz depozit pul qoyub mal götürürük və öz kuryerlərimizə malı paylayırıq. Biz özümüzdə malı satdığımız kimi götürürük, yəni onlayn. O kuryerlər də sifariş gəldiyicə şəhərin fərqli-fərqli yerlərində malı gizlədirlər. İnsanlarla danışan isə qrup başçılardır. Nə qrup başçıları, nə də kuryerlər o bir qrupdakıları tanımır. Bu ona görə idi ki, sabah bir gün bizim dəstə tutulsa, nə iş dayanırdı, nə də həmişə olduğu kimi yuxarıdakı nə iş olmurdu. İnsan. Mən sənə rovunu bir həftədən sonra bir zəngə tapmasam, sən də 1200 manatdan ərində mənə gözləməsən, başıma pərik taxıb sənə pula çıxaracaq. Eşdin? Hə? Nədir, nə olub, ey? Sən mikrorayonda Leylanın arxasındakı məli atmamışdın, hə? Hələ. Bu niyə yazıb ki, bu nə? Ala Diyan. Nə olub, ala? Ala, Qaqaşa səhv adresi göndərmişəm, ala. Ala, bunun da adresini götürüb başqasını atmışam, bla, Diyan. Mənim o
Get bizdən 5 qram götür. Mikrorayonda bir dənə yerə aparat. Mən yazırım qaqışa qaqış oradadır. Götürüb olmalı. Bilmirəm. Ay, bilə, götürüb bizə poxtayıq. Get, get, sən mən də gəl baxıram, get. Bir də Nextiz istəyən klientə 5 qram kokainin yerini göndərmişdim. Konkret ziyana gedəcəkdim. Amma arada elədiyimiz balaca səhvlər bizi böyük doğrular aparır. Götür də! Bu moment ağlıma ancaq bir variant gəlirdi. Onu polis kimi tutub gözünü qorxudub əlindəkiləri almaq. Polis qaldır əndi! Əslində çox deyil mama. Amma istəyirsən bir dənə dərman gətir. Gətir, gətir. Başım ağrıdan partlaydı az qala. Hə, bildim, bildim, bildim. Mənə xəbər elə də, boşuva dönərəm. Yaxşı? Həri, həri. Hə də, özüm bildim, hə, davay, davay, davay. Nə oldu, nə deyir? Danışdım, bunlar da bilmirlər. Nəyinə lazım, nəyinə lazım. Ona fikirləşir o. 100 dəfə zəng eləmişim, bir dəfə telefonumu açmır. Axırıma çıxacaq da mənim o. Axırıma çıxacaq mənim. Bilməsin. Ver, öldürəcək də məni, öldürəcək o qız. Axırıma çıxacaq, sonra rahatlayacaq. Al. Ay Allah. Mərkət, rəfiqələr, zəng eləyək. Sən danışana o tapılar. Bir qeyrət. Nə göz vurduyursan, qoyun kimi. Dur çıx bayra! Dur çıx, axtar gör, haradadır bacın. Yarımadıq da evladdan adını da kişi qoy. Əmi, sən narahat olma. Mən bu dəqiqə eləyəcəm, qaydasına qoyacaq. Sən də dayan görməyək. Nişanlıq ötürəndə bax gör də, bu qız içəri girdi ya, yox. Yaxşı, düşün biraz da axtarım. Hara qoymuşsan? Keçirdiyim hissin heç bir adı yox idi. Bu hissi heç kimə başa sala bilmərəm, amma çox qəribə idi. Ay, bla.
Polis deyilsən sən, hə? Yaxşı da, təzə variant da bu da. Gel bura. Bırak bu deyilsən, sən deyilsən kışkıracağım, çöldekiler içeri tökülüşecek. Sizin de 5 gram kakayın var, mənə polisle korkudursan. Ha, tüpoy, mən tutsalar demeyeceğim, sen de üstü baktarsınlar. Onlar da daim mənə kim aktarmayacak, he? Üstümdeki kakayın da, he? He, 5 gram, 1750 manat. Bir deyil ki, sen haradan verirsen? Tüpoy, sen sen. Seninle WhatsApp'ta danışan ben idim de. İki de nek istemiştin, 4 tane vereceğim, onu ver bura. Sen ne diyorsun? Ne yapıyorsun? Zibilə çıkmışsın ya. Başımı xarab eləmə, gecə gecə ikimizdə zibilə salacaqsan. Ver, çıx, get. Verməsəm, ne edəcəksən? Ne edirsin Sabala? Qardaş, nişanımı da ötürməyə gəlmişəm, ne lazım idi? Əlif, burax, nişanım dörd mənim. Gücdən salıb bura. Ha, nədir? Gücdən salmışam, sözüm var. Bu dəqiqə polisi yıxaram, görərsiniz. Dəlixana salmışsınız burada. Hə, hə, polis. Ay qız. Ay qız. İndisən. Heç nə? Xəbərim var, cəmatın malını uğruyursan. Uğruyuram. Yəni, uğruyuram, sən gələ 102-yə. Denən kakaynımı uğruyublar. İndisən, yavaş danış. Hara gedirsən? O, içməyə. Bəlkə kakayını da çəkdim. İstəyirsən gör. Uçi, uçi. Zibilə keçmiş idi axşam axşam. Biraz çox olmadı. Hə? Deyirəm, çox olmadı biraz. Hər kəs öz problemi qədər ki. Sən yaxşısan. Xoşbəxt adam. Nə problemin var ki? Desəm, həll eləyəsən. Öz problemimi həll eləyəməmişəm hələ. Səninkin yalan deyəm. Sənin də problemin var. Sən boydun özlə. Desən, öl. Özüm ölüm. Dəyik olsun. 100%. Sən canlı problem var. Düz 2 saat deyə dalınca çıkmışam. Verdiyimi alamıram səndən. Mən nə deyirəm, nə olub? Yaxşı olar, ürəyini sıxma. Sizə də nəsə verim? Yox, qaqaş, bugün hamı öz problemi qədərdir. İnanmıram, siz qədər içki olsun. Nə? Heç nə yox, heç nə. Sigaret nə olmaz? Çəkən dörə. Ayda. Çəkmir, içmir. Sən necə bariqasan? Bariqa dörəm mən. Bəs kimsən? Satış üzrə mütəxəssis. Bombasan ki, müştərilər belə səhv salırsan. Qaqaş, bir dənə də bərk ver də mənə. Adın nədir sən? Adəm. Sən də? Həvva! Yalnı yalan deyil sən də. Sən də. Necəsən?
Bastian! Necəsən? Mən əla, sən necəsən? Nə var, nə yox? Super! Haralıqdasan, yoxsan, itmisən, zəylərimə cavab vermirsən. Yaxşı da, bilirsən ki sən. Qaqar, Azərbaycanlı sənsən. Hə, necə bəyəm? Bəs bilmirsən ki, hansı Azərbaycanın yanında oturan qızdan belə danışmaq olmaz? Fikirləşmirsən, adamı neyin yerdən? Neyin yerlər? Dəqiqə gözlə. Asəni nənə, bir dənə gözlə də söz dirəm. Nə var? Xəstəsən sən. Geçsən, cəmatı niyə vursan? Üzümə bax mən. Mən belə adamam, nə sözün var? Var! Əlim qanlayır. Qanlayır zəng eləyir, üstə dinən bari qanmın əli qanlayır. Hara geçsən? Evə, qan itirib öləcəm, gəlsən gəl. Hayda! Azərbaycanlısan sən. Hə. Bəs bilmirsən ki, iki dəfə tanıdığın Azərbaycanlı qızla belə rəftar eləmək olmaz? Heykəl taraş. Demək olar. Xoşuma gəlirsən yavaş-yavaş. Sakitçiliydi ama. Eləyəydi abone. Verdim. Niyə eləyirsən ev onu? Sənə niyə eləyirəm? Öz həyatımda özümü bilirəm. Sən niyə satırsan? Sən mənim həyatımı bilirsən, hə? Poxun içində doğulmuşam, ey mən? Sən mənə həyatım belə çox da bomba bilirsən. Mən də başqa cürə poxun içindəyim, sonra? Hər nə poxun içindəsən? Çıxış yol bu dördə, hə? Yaxşısan hala, yaxşı. İçimi çökmə. Elə bir səsə çaxsatdı mənə çək. Mənim ağlı verənimə bax da. Niyə də, yəni, niyə? Yox, bir də durub ağlaq mən məsləhət versin. Niyə də? Eşmək olar ama. Ney?
Həyatımızı bir yerdə. Məsələnsən. Qurbom, 3-4 saat deyə tanıyırıq birbirimizi. Uşu bir yerdə həyatımızı dəyişirik. Mən eləyərəm. Ataram bu işi. Sən də bu xatı atarsan. Həbsdəsən, bir yerdə çıxıb gedərik. Hara? Soyuq ölkələrə. Sıfırdan başlayarıq. Hara gedirik? Necə dəyişəcək? Sən Adəm deyilsən, mən Həvva deyiləm. Yoxdur belə şey. Belə də ki, deyək ki, mən səninlə razılaşdım. Maksimum nə edə bilərsən mənim üçün? Alma dərərəm. Güyə, tanıdığımız adamlardan nə olub ki? Bəlkə də tanımadan sevmək lazımdır. Sevmək. Sevmək. Sənin üçün də maksimum nə edə bilərəm? Sualına nə cavab verim? Nə basıb bağlayım elə? Yaşayarıq görərik də. Görəcəm. Yuxun gəlir. Deyən olsun. Bir saatdən artıq yata bilirəm. Gic-gic yuxular görürəm. Duram. Nağıl danışım sənə? Uşağam mən. 2 saatlıq da uşaq olaq da olmaz. Heç vaxt olmamışam. Bilmirəm ki. Biri var idi, biri yox idi. Qədim ölkələrin birində çox zülümkar bir şah var idi. Bu şah öz ölkəsindəki insanları öz qəddarlığı ilə idarə edərdi. Hətta övladlarına belə mərhəmət etməzdi. Günlərin bir günü Şahın gözəllər gözəli qızı atasının bu zülümkarlığından bezir və sarayı tərk edir. Gedir meşəyə. Az gedir, çox gedir. Cadugər bir oğlana rast gəlir. Cadugər oğlan. Sehri ilə qız özünə aşiq edir. Və bunlar saraya dönür. Qız şaha bu adamla evlənmək istədiyini deyir. Şah razı olur. Amma bu cadugər... öz sehri ilə şahı yola gətirir. Thank you.
ve bunlar toya hazırlaşmaya başlıyorlar. Toya bir neçe gün kalmış, kız başa düşür ki səhv edir. Ve yine sarayı terk edir. Kaçır meşeye. Orada cengaver bir oğlanla rastlaşır. Hayatını ona danışır. Oğlan deyir ki, gel bir yerde gidelim hoşbəxtlər ölkəsine. Kız razı olmuş. Çünkü güvenmir. Bilir ki, şahın adamları cadugar. Cengaver oğlanı tapsalar, onu öldürəcəklər. Hələlik sən ağıl burada bitti. Sonrası necə olacaq? Hələ heç kim bilmir. Adəm. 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 Qorxdun? Dur. Dur. Nağıl bitti. Gerçi hayat devam ediyor. Yəqin indi yuxlu yuxlu mən axtarsan, ha? Axtarma. Səsimi sənin telefonuna yazıb bu klinika qoymuşam. Mən öz taliyimlə barışıb öz sarayıma qayıdıram. Çünki bizim yaşadığımız hayat nağıl deyil. Yəni, mən də o qədər gözəl deyiləm. Başıma isə nələr gələcəyini bəlkə də heç vaxt bilməyəcəksən. Haradaydınız? Eşitmirsən məni? Bak kız, haradaydın söz soruşuram sənlə. Gecə səhərə qədər sən harada sürənirdin? Eşitmirsən məni? Cavab ver mənə. Sənin fikrin nədir haradaysan? Ha? Nə dost? Sənin fikrin nədir? Mənim yabır eləmək istəyirsən sən. Eşitirsən məni? Mənə cavab ver. Sən girərmirsən cəmat nə deyər? Sən bilirsən kimin qızısan? Bilirsən? Nə görürsün az? Haradaydın? Cavab ver mənə. Cavab ver, kimlə səhərə qədər nə pah girdin? Nərminlə idin! Siz nə məşğul olun? Zəif adamım, səni qoruya bilmədim, baxışla beni.
Çox sizə də sürürəm. Keç içəri. Aysələ də orada soyuq araq var, götür yiyən. Yaxşı əmi, baş üstə. Səbin ərin harada qaldı? Gəlir, danışmışam, indi gəlir. Nastri ilə yoxdur. Mən niyə süfət edirsən, e? Mən nə inəmişəm, e, sənə? Yarım verim atırsan. Hədə, yarım sənə necə? Gələ, olmazsa bir dənə pütöv verim, ha. Kakrazır, ya tolun 60 illiydi. Düşüb səhərə qədər ortalıqda oynayarsan. Camaat da baxıb sənə palet eləyək. Doldu, doldu. Sən bayaqdan bir çörəyi doğrayıb qutara bilmirsən. Doğradım. Şey, Ziyam xalacınqdan araq demişdi gətir. Onu götürə bilərəm. Götür, apar. İşimiz var da. Yəni içəcək, camaqdan astırın etsin, zibil eləyəcək. Əlqız, ətimi qopardaram. Özü adam balası kimi apar. İşittin? Sən də ərvə zəng gəlirsən ki, tez gəlsin. Atası əsəbləşir. Yaxşı. Sən də çörəyi götür, tez gəl. Bütün ay maşınımı gətirin zəhmət olmasa. Hansı maşındır sizdə, məlim? Geely Atlas Pro göy rəngdə. Oldu, məlim. 2 dəqiqə gətirin. Çox sağ ol. Alo. Sən Səbinə. Hərdəsən? Gəlirəm. Papanın hədiyəsini gəlmişdim, götürüm. Yaxşı da tez ol. Atan 10 dəfədir səni soruşub. Əsəbləşir. Da, mən deyəsən kaşlaqımı qoydum hədiyə mağazinində. Niyə? Buyurun, məlim. Hə, necə yəni, niyə qoydum? Yadımdan çıxıb ona görə. Onu götürüb gəlirəm. Yaxşı da tez elə, tez gəl. Yaxşı, Səbinə. Qardaş, üzülü say, kaşlokum qalıb mağazində. Sənin pulu gələn dəfə verim də. Eyb yox, sağ ol, sağ ol. Sağ ol, siz sağ ol. Deməyəm gəlinimdən yox. Bax, bunda da adına baxın, bax, gözəl gələn. Ziya, istəyirəm, sən sağ olun, bir söz deyim. Nə gəlsin? Ay, qız. Yox, deyirəm. Bir sakit olun, görək nə deyirdi. Ziya, sən bizim hamımızın böyüksən. Biz həmişə sənə, sənin ailəvə baxıb nümunə götürmüşük. Allah səni böyüklükdən əsik eləməsin. Sən mənə böyük qardaş yox, ata olmasın. İnşallah bu yaxınlarda ailəndə artım olacaq, qızı ərə verirsən. Xoşbəxt olsun. Amin, xoşbəxt olsun. Bir sağlığım da var, onu da saxlamışam orada deyəcəm. Deyilən sağlığa. Xoşbəxt və sağlam olun, Ziya bəy. Aysel. Rafiq, birini də süz. Mən də sağlıq deyəcəm. Bu gün məclisdə mən özüm istədim ki, ancaq doğmalarım olsun. Bilən bilir ki, mən ad gün keçirdəndə mənim başıma ən azı 100 adam yığışır.
Amma bir həftədən sonra mənim qapımda toy olacaq. Ona görə də məclisi belə yığacam elədim. Mən bu sağlığı qızımın bu qapıdan gəlin paltarında çıxmağının şərəfinə qaldırıram. Xoşbəxt olasın. Xoşbəxt olsun, xoşbəxt olsun, xoşbəxt Hello, Habibi. Mücəli xanım. Azərbaycanlısan sən? Bəli. 5 dəqiqə qaş, get, get. Get. Nə olmuşdu ki, xanım? Bilmirsən, nə olub? Siz yaxınlaşdınız da, birinci mən haradan bilim? Polis sənsən? Yox, niyə ki? Belə polis olmuraq. Heç. Deyirəm, ərəb olsaydın, sənə gözəl bir masaj təklifləyərdim. Niyə ərəb olsaydım? Azərbaycanlı olaraq bir quluncu sınmır. Xanım, bəs masaj? Qaqaş, get də başından sən can, gecə-gecə mən zibilə salmay. Mən niyə sizi zibilə salım ki? Doğrudan da masaj istəyirsən. Dəqiq. Hə. Gedək. Gedək. Bəzən insanlar səhv adama vurulub, səhv qərarlar verirlər. Həmişə qapı başı atdıqları yəli. Amin. Mən də səhv adama vurulmuşdum deyəsən. Amma bir dənə mənim sifətimə baxın. Sizcə mən də səhv eləməkdən qorxan sifət var. Dilən sağlığa. Axşamınız xeyir. Qapını döydüm, eşidən olmadı. Gördüm, açıqdı, girdim içəri. Aa, sən hər açıq qapı görəndə içəri girirsən, hə? Üzümü açıq olanlara, hə? Niyə səbrək istəyəm mi? Gəlmişəm ad günümüzü təbrik edeyim. Kim sənə tanımadı? Adım Adəmdir. Süleyman dayının batısı oğluyam. O, Süleyman dayı, arı. Çoxdur, boy bir yalan danışmışdım. O da 100% inanmamışdı. Mən bilən Süleymanın batısı yox idi. Mən də elə bilirəm. Ara gedənə qədər evyəsini, bütün şəriklərini, hamısını öyrənmişdim. Amma da Süleymanın batısına qədər maraqlana bilməmişdim. Aviasas.az Gir o sayta, ürəyin istədiyin bilet orada var. Hansı ölkəyə gedməyisə, ara gedməyisə, qəşəng ucuz sərfəli qiymətlərə tapacaqsan.
9 gün idi özümə gələ bilmirdim. O gedəndən buradan çıxmamışdım. Evdən çıxdım. Hətta çıxıb getməyi planlayırdım. Nömrəsi artıq yox idi. Adresini bilmirdim. Elə bilirdim ki, mən heç vaxt sevmərəm. Amma onu tanıyan gündən elə bil üstümdən qatar keçmişdi. Bəxtiyar bəy. Hə. Sifarişinizi gətirmişəm, buyurun. Hə, çox sağ ol. Yerdən burada flash kart tapdın, sizin deyil ki. Buradan tapınsan sən mənim, çox sağ ol. Liftimiz də işləmirdi, ayaq. Bəlkə də məni unutmusan, bəlkə də unutmamsan. Amma yadva gəlir də, səhəb denən sual vermişdim. Maksimum mənə görə neyniyə bilərsən? Hı? Bəlkə sonra səndən bir yerdə xoşbəxtlər ölkəsinə qaçarıq, hı? Amma birinci özü sübut edəməlisən. Sabah Şahın sarayında Şahın az günü məclisi var. Hamımız orada olacaq. Əgər unutmamısansa, cəsarətin varsa, ora gəl. Bu variantı mən Aysel özü demişdi. Amma keçmədi. Yenə də özüm. Bacıoğlu deyəndə ki, mən Süleyman dayının evi xalası nəvəsiyəm. Elə o mənə bacıoğlu, mən ona dayı, o mənə bacıoğlu, mən ona dayı. Elə çox adam elə bilir ki, doğma bacısı oğluyam. Ona görə elə dedim. Yaxşı, gəl keç otur elə. Süleymanın xalası nəvəsi. Kim olduğumu, niyə evinə gəldiyimi öyrənmək istəyirdi. Qoca qırt deyib, bilirdi ki, nəsə oyan bu yan söhbət olsa qaçacam. Funda. Axşamınız xeyir, nəşə olsun. Ay qız, oradan qonağa rumkayı yətir. Yo, əziyyət çəkməyin, içən də öyrəməmi. Yaxşıdır, əladır hər şey. Niyə? Süleyman sənə deməyib ki, mənim ad günümə gəlmirsənsə, içməlisən. Deyib. İçəyik. Yaxşıdır. Bizim qapımız qonaq üçün həmişə açıldı. Mən içirdib biraz rahatlaşdırmaq istəyirdilər. Ziya 100% şübhələndirdi ki, məni oyla konflikt olan kimsə göndərib. Yəqin ki, məni biraz içirdib, sonra bayraq çıxardıb, hansısa maşını otuzdurub aparacaqdılar. Day bilmirdilər ki, mənim vecimi də deyil. Mən bura Aysel'i görməyə gəlmişəm. Liboy vəziyyətdən çıxmağa da planım var idi. Amma nə onların planladığı kimi oldu, nə mənim. Süleyman nə əcəb gəlməyib sənə göndərib? Yaşlı adamdır. Min dəfə deyirəm, kondisioneri yandırıb yatma altında. Biraz soyuqlayıb, qrip pason idi, dedi sən get. Elə ona görə də mən gəldim. Nə deyirsən, xəstələnib də, hə? Bir dənə zəhmət olmasa. Mən gəldim. Burada harada eləyirsiniz masajı? İkinci mərtəbədə. Siz eləyəcəksiniz? Birazdan qızlar gələcək, sən də onların arasında seçim eləyəcəksən. Sizi seçə bilərəm? Yox. Çünki mən seçimlər arasında yoxam. Mən bir dənə qalxım yuxarı. Qızlara deyim ki, düşsünlər aşağı. Yaxşı? Mən də gəlirəm, dedi. Bəs
Mən heç birini bəyənməsəm. Sən narahat olma şəkərim. Bir şey fikirləşərək, yaxşı? Qardaş, bunlar nədir? Sifarişlərdir. Mən heç nə sifariş verməmişəm axı. Sən sifariş verməmsən, xanım sifariş verir. Sizin işçi? Nə bizim işçi? Qalxdı ikinci mərtəbəyə ki, qızları gətirsin, ki mən seçim. Qardaş, sən mənlə məzələnsən, nə qızlar, nə ikinci mərtəbə? Buranın ikinci mərtəbəsi adı yoxdur. Oldu, bunları apar qaqaş, mən dururam. Nə dururam, uca gecdir. Hamısı kasıya vırılıb, nə sən aranı sıxın varsa müdiriyyətlə söhbət edin. Yaxşı, onda şotu gətir. Şot 500 manat. Nə qədər? 500 manat. Bunların nəyi 500 manatdır? Qaqaş, bizdə qiymət budur, 500 manatdır. Sənə deyim, nəsən aranızlığın varsa müdiriyyətlə söhbət edin. Qaqaş, mən çox gözləyəcəm səni. Çəkil o tərəfə. Götür soldakıları. Ödənişi özüm eləyirəm. Nə? Nənə, deyirəm götür də bunları özüm ödəyəcəm. Cəld ol. Niyə qayıtdın? Sən can, dur, çıx, ged. Özü də məni dizi bilə salma da. Mən səni niyəsi bilə salmıq ki? Ay kişi, deyirəm, dur, çıx, ged də. Onsuz da sənə görə mənim başım ağrıyacaq. Üzürlü say, başımı ağrıtmaq istəməzdim. Belə özün nə işlə məşğulsan? Ticarət nə əmin? Nə ticarəti? Narkotik. Başa düşmürəm, bu nə deməkdir? Əmin, bu reseptli dərmanlar var, lirika, travmadol, qardaş bilər. Mən bir firma da işləyirəm. Apteklərə verir də bu malları. Dostanış da deyir ki, səni konkret narkotik alveri ilə məşğulsan da. Mən də dilə qoşduqa ona görə dedim ki, narkotik alveri ilə məşğul. Ay qız, orada mənim telefonumu gətir görüm, Süleyman niyə xəstələn? Geçdi, bəlkə yatıb, yığmayasın. Yox, yox, yatmaz o bu vaxtı. Hara yatır? 12-1-30. Öz işi ilə məşğul olun. Şamımız xeyir.
gəlmişsiniz. Günün mübarək, baba. Necə belə illərə çıxasam? Cəhənnəm ol, gözüm görməsin səni! Nahaq vurdu sizə, geri vurmazdınız. Mənə ağıl öyrədəcəksən, hə? Al burdan Süleymanın nömrəsini tap, zəng elə ver mənə. Elə-elə hamı eşitsin. Ha, Süleyman, yekə kişisən, zəng eləyib təbrik eləmirsən. Gördüm, səndən xəbər yoxdur, özüm yığdım. Nəyə aiz ya, nə adımdan çıxıb yenə? Alo. Yaxşı, aydındır Süleyman. Sonra danışarıq. Sənə gəlib girmişsən evimin içinə. Pəncərədən, pəncərədən. Oy, sən! Onun ruhu bağlı
cəmiyyət adlı zindanlara. Heç kim deyil doğma sanki yatdı insanlara. Yalanlar içində boğulub gedən gülüşləri. Onun pəncərəsi baxır qanlı hasarlara. Onu öldürür hamı, yoxsa o özünü. Nifrət dolu qəlblərə bəlkə onun yox dözümü. Gözləri bağlı ruhun əzabları bitirindi. Onun getdiyi torpaqda heç nə bitmirindi. Onun arxasınca ağlamasın indi heç kim. Hər gün gördün ölür baxdın ona sən də keçdin. İndi gecdi bir hekayə bax yarımcıq. Həyat onun qərarı isə özü seçmir. Dünya itirir onu nə olsun ki bir gecədən. Kənardan iyrənc görsən iri bax necədə. Heç nə qalmayıb o gözəl mənzərədən. Bu şəhər insanları öldürür səncə nədən? Bu şəhər insanları öldürür axı səncə nədən? Cismimə ısıram ruhumu atıram pəncərədən. Bu şəhər insanları öldürür axı səncə nədən? Cismimə ısıram ruhumu atıram pəncərədən. Pəncərədən, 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 pəncərədən. Cismimə ısıram ruhumu atıram pəncərədən. Buna qulaq asırsansa, deməli mən ölmüşəm. Mən ölmüşəmsə, bunu bil ki, sən də mənim ölümümdəki günahkarlardan birisin. Sevdiyim tək günahkar. Bu səslərin hamısını axıra kimi qulaq as. Hər şeyi danışacam sənə. Xəyaldan qurduğun gəmlərin hamısı batır. Dalğalar səni daha da uzağa atır. Həyata ümid dolu baxan baxışlar var idi. İndi o baxışların altında nifrət yatır həyatdan. Səni soyudurlar, ürəyi daşa çevirirlər, onu qurudurlar. Doğmalarından sevgi görmədikcə, sevginin nə olduğun zamanla unudurlar. Evdən çölə çıxmaq olmaz, sevgi qal deyirlər. İstədikləri biri olmaq var beyində. Zirvəyə gedən yolda intihara, ilk addım atmağı öyrədir valideynlər. İnsanlar tələsirlər həyatın son mərtəbəsində. Fırlanır karusellər özünə ataraq dünyanın pəncərəsindən. Hər gün azad olur aysellər. Bu şəhər insanları öldürür axı səncə nədən? Cismimə ısıram ruhumu atıram pəncərədən. Bu şəhər insanları öldürür axı səncə nədən? Cismimə ısıram ruhumu atıram pəncərədən. Sən canadan, sən canadan, sən canadan.